Salam əziz tamaşaçılar, əziz Xural televiziyasının izləyiciləri. Bugün Xural TV canlı yayında fəaliyyətini bərpa davam edəcək. Çünki bayramlar olması səbəbilə bir çox yerlər işləməsə də, təbii ki, televiziyalarımızda onsuz da həmişəki çal-çağırlar davam edir və bugün biz de canlı yayınlarımızı devam edeceğiz ve bugün canlı yayınlarımız çoxdur. Ve hem de əlamətdar gündür, bugün 31 dekabrdır, ilin sonuncu günüdür, sabah da işleyeceğiz. Ve ilin sonuncu gününün de qonaqları tabii ki biraz farklı meyarlarla seçilir. Bugün hem de dünya azərbaycanlılarının həmrəylik günüdür, bugün ilin son günüdür. Bugün sanki biraz da təbiyyətin hesablaşma günüdür. Mən bütün xalqımızı, tamaşaçılarımızı, oxucularımızı hamısını təbrik edirəm. Bu il çox ağır keçdi, amma bəzi məqamlarda bizim qələbə ilimiz oldu. Qarabağın bizə qayıdış ili oldu. Bir çox baxımlardan pandemiya çox əziyyət verdi insanlara, iqtisadi çətinliklər oldu, təhsildə çox ciddi problemlərimiz yarandı. Ölkədə ciddi problemlərimiz yarandı, iqtisadiyyatda ciddi problemlərimiz yarandı, amma biz Qarabağı ala bildik. Və bütün hər şeyə baxmayaraq, nə deyirdik həmişə? Deyirdik ki, ac olaq, yalavac olaq, uzun illərdir heç bir şeyimiz olmasın, amma Şuşa gəlsin, Şuşa qayıtsın, Qarabağ qayıtsın. Düzdür, Qarabağda və Şuşada çox ciddi, narahat siqnallar gəlir, məxsusən Şuşa ətrafında. Biz bugün onu da qonaqlarımızla müzakirə edəcəyik. Çox narahat xəbərlər gəlir. Elə Şuşadan da, elə Hadrutdan da, elə Ermənistanın özündən də. Çünki namərd, naxələf, nadürüst qonşularımız var. Amma biz bugün canlı yayınlarda ən fərqli məqamları və mövzuları müraciət edəcəyik. Müzakirə edəcəyik. Bugün saat 1-də. 13.00 etibariyle qonağımız tanınmış jurnalist, həmkarımız, dostumuz Səbuhi Rəhimlidir. Səbuhi Rəhimlini biz Qaraskop qəzetinin baş redaktoru kimi tanıyırıq və ürkülər, ulduzlar, kainatın metafizik hərəkətlənmələri üzrə tanıyırıq. Amma Səbuhi bəy həm də məncə müharibədə də iştirak edib, qazi olub, ictimai fəaldır, bir çox sahələrdə aktiv vətəndaş mövqeyi seçilən, hətta YouTube platformasında da kanalı var, elə mi Səbuhi? Yəni biz bugün hər şeydən danışacaq. Son gündür, bayram gündür, amma hər şeydən danışacaq. Xoş gəlirsiniz bəy. Sağ olun Əvəz bəy. Necəsiniz, keyfiniz necədir? Sağ olun, var olun. Sizin verilişlərdə, studiyada da olmaqdan məmnunam. Sağ olun, həmişə izləyirəm onsuz da. Yəni, ruhən burada oluram, diqqətən. Amma bugün cismani şəkildə də sizin yanınızda olmaq xoşdur. Çox sağ olun, təbii bizə də xoşdur. Səbuhi, bu ötən ili, elə ölən il deyək. Ötən ili necə yarımcan desək, yaxşı. Hə, necə qiymətləndirmək olar? Bilirsiniz, həmişə dünyanın yaranışından bir məsələyə, bir aspektdə dualist yanaşım olub həmişə. Müsbət yanaşan, mənfi yanaşan, bir müsbət şeydə mənfi şeylər axtaran. Necə ki, o inyan işarəsində ağın içində bir qara nöqtə var, qaranın içində bir ağ nöqtə. Ona görə də bir şeyə bir mənalı şəkildə yanaşan yoxdur. Əstəğfurullah, görürsünüz, Allaha da inanmayanlar da var. İnananlar təbii ki, daha çoxdur. O baxımdan 2020-ni elə yıxıb sürmək də olmaz. Məsələn, la pandemiyanın ayrıca 10 götürək. Ona da dualist yanaşma var. Əvvəla insanlar məhdudlaşdı, qapandı özünə, ölkələr arasındakı sərhədlər bağlandı. Amma bunun içindən bəlkə, məsələn, müsbət şey də tapmaq olar. Nə oldu? Silah istehsalı dayandı, kimyəvi zavodlar dayandı, maşınlar kifayət qədər məhdudlaşdı. Təbiyyət oyandı. Biz 2 ilə, 3 ilə görəcək ki, dünyamız nə qədər saflaşır. Bugün yəni, atmosfer nə qədər təmizlənir, o qara dəlikdən gələn təhlükə. Deyəsə, onlar da bağlanır, bəzi uzun dəlikləri tam bağlanmamalıdır əslində, amma yəni, o öz əvvəlki formasına
doğru gelir. Çünkü neçə illərdir müharibələr falan olurdu. Ve bu yaxınlarda sosial şəbəkədə gözüz görmədim. Bakıdan fotoaparatla Şahdağın şəklini çəkmişdilər. Yəni atmosfer o qədər təmizdənib. Hələ bizdə müharibə getdi, istər istəməz o biraz pozur atmosferi, sikləndirir. Amma buna baxmayaraq, halbuki o tam açıq olanda Siyazəndəki 5 parmaq dağını zorla görmək olurdu. O da haradasa heç Bakıda yoxsun bu ayıddan. Amma bugün Şahdağı görürsən, indi görün başqa yerlərdə hansı vəziyyətdir. Yəni bu baxımdan yaxşıdır. İnsan, bizi necə ki o insan qəbristanlıqda olanda biraz o maddiyatı düşünmür, biraz qapılır özünə, biraz o fəlsəfi düşüncələrə dalır, keçmişi, gələcəyi, sonunu düşünür. Bu qapanmada da insan biraz bəzi o şuurunda, dünyaya baxışında bir dəyişiklik baş verir. Necə ki insan o türmədə olanda biraz xasiyyətində bəzi redaktorlar olur, baxışında biraz dəyişikliklər olur. Bak, düşünməyə vaxtı olur. Düşünməyə vaxtı olur. Və məsələn, mən üzr istəyirəm, kişi xeylağı kimi heç düşünmədim ki, mən evdə həftələrlə oturub iş görürəm. Amma yəni şərait mümkün. Hardan ağlımıza gələrdi ki, sosial şəbəkələrdə evdar kişilər qrupu yaransın. Bəli. Və onlar yəni, yemək pişirsin, ev süpürsün. Oturub, biz mən İncəsənət Universitetində olmuşam, rəhmətlik Kamal Həsənov var idi, rəqs müəllimi. Yadınıza gələ bəlkə Sovet dövrəminin gəncləri bilər, rəqs salonu adlı verilişin də aparıcısı ilə var. O deyirdi ki, ən yaxşı, yəni əsl rəqqaz, balaca bir dairə çəkib, onun içində də öz məharətini göstərə bilər. Ayağını tərpətmədən də öz məharətini göstərə bilər. Və həmişə onun sözü mənim üçün bir deviz, bir şuar oldu. Və mən balaca evdə, balaca otaqda divanı o tərəfə sürüşdürdüm. Bu birisini bu tərəfə kameranı qoydum. Başladım məsələn YouTube kanalımız üçün çəkilişlər eləmək. Deməli, bu da ola bilər. Balaca bir çəmənlik tapıb orada çəkməyə başladım. Məsələn, bu karantin dönəmi mənə bir o xeyri oldu ki, kamera ilə çəkirdim təbiəti. Amma o hər gün tapdalıb keçdiyimiz otun içində elə gözəl, indiyə qədər kənd uşaq olmama baxmayaraq, Qarabağdan olmama baxmayaraq, elə gözəl çiçəklər, indi o kameranın gözü ilə də elə şeylər gördüm, elə nə gözəl, nə gözəl. Və bir şeydə, bəlkə də indi mövzudan çox kənardır, bir güldə gördüm, onu çəkmişəm, paylaşmışam, xeyli baxan var. Arı da oradadır, kəpənək də oradadır. Və bir qarışqa da bir çiçəkdən qidalanırlar. Yəni üçü də bir yerdə. Təsəvvür edin, nəsə o qarışqa nəyisə oradan qopardı, sarı bir güldü. Nəyisə qopardı, qoydu qırağa, kəpənək onu götürdü, getdi. Başqasına başqa. Amma bəlkə ali vaxt elə qaçırıq şəhər. Bu şəhərin səsküyü, bu şəhərin o düşüncənin məhdudlaşma keçidi o gözəlliklərdən uzaq olmağa bizi gətirib çıxardı. Ona görə də ən yaxşı peşə çoban peşəsidir ki, gülün, çiçəyin dilini bilirsən. Baxır deyir ki, çobanlar deyir ki, saat yarıma burada böyük vaxtı dəyişdirir. Duman olacaq. Məsələn, bir saat olar ayrılmışam. Dilqəmlə Şahbaz dostlarım, döyüş dostlarım. Onlarla mı görüşdük? Hə, indi orada Fəxri Şahbazla görüşdük. Məsələn, danışırlar həmişə. Onun kitabı da Kəlbəcər haqqında kitab da çıxartmışıq, redaktorluq eləmişim. Nəysə, həmişə yola salıb çağırırdı, yəni gələndə də qarşılayırdı. Bu, məsələn, deyir ki, yeməyimiz qutarır, 3 gün artıq yeməksiz qalacaq. Orada otlardan, o Kəlbəcərin otlarından elə bir şey düzəldir ki, Şahbaz ora gedəndə. Ora gedəndə, orada. Deyir, elə şeylə gedir, elə bir ki, bir qazan aş yemsən. Balaca otlardan, indi biz Quşəh bəyi filan tanıyırıq. Amma orada elə şeylər yeməli var, yemlik var, başqa şeylər, indi adlarını mən o qədər də bilmirəm. Mənim cincinim var, uşaq. Amma deyir, orada elə şeylər var, yer, elə cicitkən var, çox şeylər. Deyir, məsələn, o şeylər oldu. Sonra Şahbaz deyirdi ki, Dilqəm deyirdi, bax, 20 dəqiqədən sonra bura duman olacaq. Ancaq bu halda biz bu erməni postları keçib o tərəfə gedir. Onda bizi göz görməyəcək, deyir. Elə bir öncə görən idi. Yəni təbiətin özünün də işarəsi var. Düz dediyi vaxtda tez-tez gedib gəlirdi. İldə bir dəfə yayda gedirdilər. İyulda da gedirdilər, avqustda da 98-də. Mən çalışacağam özlərinlə də görüşüm müsahibə. İnşallah mən niyə gedirdilər? Elə vətən həsrəti. Deməli 5 il dözdü ki, Rusiyadaydı Dilqəm. 5 il dözdü dedi, yox mən Kəlbəcərsiz dura bilmərəm, Şaplar kəndisiz dura bilmərəm. Və bu, o vaxt 98-də qərara gəlir ki, getməyə, Kəlbəcəri gedim, mən ziyarət eləməliyəm, dura bilmərəm, ölərəm də ölərəm.
Həm də bu döyüşçü olub, çox şeylər var. İndi bu əsirlikdə olanda çox şey deyə bilmirik. Mən onların ikisinə də təklif edirəm ki, milli qəhrəman adı versinlər. Onlar orada çox igidlik göstərir. İndi özlərindən razılıq alsam, halallıq alsam, ya siz burada özlərdən şey. Onlar məmnuniyyətlə inşallah. Çox, çox böyük. Hətta qızıq yaratmasını xahiş edirəm tamaşaçılardan. Mübariz İbrahimovdan ən az 2 dəfə artıq onlar qəhrəmanlıq göstərir. Nə danışırsın? Hər mənada. İndi zamanı gələr, amma mən o vaxt bütün o mediaya tapşırdım ki, hələ ki bu qəbir ziyarətinə gedib gələn insanlar kimi təqdim edək, sonra inciyərlər. Artıq onsuz da orada məhkəmədə bəzi şeyləri onlar aşkar eləmişdi, bəzisini boyunlarına qoymuşdular. Amma tez-tez eşidirdik Kərbəcərdə bir hərbi maşın partlayıb, minəyə düşüb. Tez-tez eşidirdik ki, haradasa bir Xankəndidə ya haradasa bir polis rəisi öldürülüb. Bu elə belə olmur, öz-özünü öldürmürdülər. Nəysə, bu belə bir anons kimi çox deyim. Çox maraqlıdır bu. Yəni, mən yenə deyirəm ki, ən azı Mübariz İbrahimov kimin ikisi də. Ən azı. Yəni, indi onu yəqin ki, araşdırarlar. Təbii ki, dövlət orqanlarla araşdırıb, yəni lazım olan tədbirləri. Yəni, hər halda bilirlər. Demək, haradan da nəyə danışılır, unutdum. Hə, 5 il keçəndən sonra deyirik gedib. O da gəlib evdə danışanda deyiblər heç olmasa tək getmə. Ona görə biz o kitabın adını Kəlbəcərə tək getmə ata Ziyəddin İsmailov yazıb, o da keçmiş döyüşçü komandir olub. Adım belə qurulmuşdur. Kitab məndə var, göstərə bilərəm sonra. Yəni bu qrup Usanərsə bunun başında Dilqəm durursa, elə? Dilqəm, ilk dəfə 98-ci ildə bir kişi var oldu. Özür istəyirəm tamaşaçılardan yenə. Hə, bizim bu ağzımız. Bir kişi var idi, o da Allahın rəhmətinə getdi. Onun oğlu Kəlbəcərə itkin düşmüşdü. Artıq bir oğlu Cəmi bir oğlu vardı. O həyatdan bezmiş, ancaq o ümidlə yaşayırdı. O birinci dəfə Dilqəmə qoşuldu, getdi. İkinci dəfə bir keçmiş döyüş yoldaş. Hər adam da gedə bilmirdi, Əvəz bəy. El olub 10 nəfər deyib, mən də gedirəm. Məsələn, bu, mənim yadıma nə düşür? Mənim yadıma düşür ki, Xuralda işləyəndə biz, yanı buramsa, bax, 2000-ci illərin, 2007 deyim bəlkə, 2008 deyim. Və mənim yadımdadır ki, o kaset, mənə elə bir kaset göndərmişdilər. Onlar hətta çəkirdilər də deyəsən. Axırın 2005-dən başladılar çəkmək. 2005-dən. 2006 olardı yəni. Baxın, mən o kaset haqqında da geniş verdim ki, Kəlbəcərə gedib gələnlər. Sonra da məndən xahiş edəcək. Bayraq da var. Onu çox balaca dövükməyək. Bir balaca bayraq da tapmışdı o saçaqlı. Onu da bir ağaca üstlərində aparıb, orada bir ağac tapıb belə yerlədirdi. Yəni, ikinci dəfə bir döyüş yoldaşına gedir. Ondan sonra qalan səfərlərdə Şahbaz olduğundan ən axırıncı dəfə Həsən Həsənov rəhmətli, o da onlara qoşuldu. Çox adam deyirəm də, gəlib o bizim hələ posta çatana qədər çoxsu deyirdi, gedək, oradan çoxsu qayıtmışdı. Yəni, yenə də Şahbazdan Dilqəm getmişdi. Yəni, bunun öz də böyük qəhrəmanlıqdır. Yəni, onların tutulması da çox müəmmalı oldu. Məsələn, Dilqəm deyirdi ki, bütün Ermənistan ordusu yığışsa, bizi orada tuta bilməz. Çünki o Mübariz İbrahimov gün öldürülən zaman, şəhət düşən zaman bunları da mühasirəyə almışdılar. Hətta Dilqəm yaralanmışdı. Ağır yaralanmışdı. Onda bunlar əvvəl baş döyüşçü. Şahbaz bugün elə açıqlamada dedi ki, biz orada döyüşdük. Həsən Həsənov da deyir, 2 gün döyüşüblər ermənilərlə. Onu bilən yoxdur. Yəni döyüşüblər, Həsən orada şəhid olub. Hələ bildiyim qədər o yaralanıb ayağını, çünki o öldürülənə sonra onu tapanda görürlər ki, ayağını tikib özü. Demək, yaralı-yaralı meşədə gizlənibmiş. Sonradan öldürülür. Yəni, ayağında qəlbə, güllə yarasından tikib. Yəni, belə çıxır ki, bunları satıblar, yoxsa necə? Onu deyirəm də, mən o videonu da balaca qoymuşam ki, əsirlikdə, girovluqdan öncə Dilqəm Əsgərov və Şahbaz Quliyev. Balaca söhbətimiz var idi, orada çəkmişdim, getməmişdən 2 gün qabaq idi. Orada, elə bugün də görüşən kimi dedi ki, bığını ya qırmışsan? Yəni, o vaxt ələ bığını idim də, Dilqəm dedi. Dedi, navotka, rus sözüylə dedi, yəni işarə verən, navotka verən olmasa, bizi bütün Ermənistan ordusu da gəlsə, tuta bilməz. Belə müəmmalı şeylər çoxdur. Allah Allah, çox maraqlı məqam. Və adı çox daha maraqlı. Çox hallanan adamların adı hallanır ki, onlar da o necə ki, bəzilərini qurban veriblər, güdaza veriblər. Bunu da yəqin ki, o dairə, o əhatə istiqamət verib və belə olur. Və bu il indi pandemiyanın dedi yaxşı və pis tərəflər. Müharibə təbii ki, hamı kimi Şuşanın
Mən bir gün ağlamışam. Özümdən asılı dedim, rayondur da, alınacaq. Amma qəhər gəldi. Bilsiniz, nə bilim, o Türkiyələr yaxşı bir söz var deyib. İstanbul Türkiyələr üçün nəsə Şuşa da Azərbaycan üçün oldu. Özdə mən orada olmuşam. Mənim anam orada oxuyub. Ona görə orada Şuşada. Və o bir şəkildə sosial şəbəkədə paylaşmışdım. Bir nişanlı vaxtı yəni anam orada oxuyurdu, atam gedib ora 67-ci ildə orada şəkil çəkdilər, altına da yazılıb Qorod Şuşa. Yəni orada o şəkildə əzizdir mənim üçün. O vaxt gedirdim, Cıdır düzün görürdüm. Nə bilim Qızıl Qaya gördüm, Qırx Pləkən gördüm. 84-də deyəsən axırıncı dəfə getdim. Yəni ona görə biraz mənə bir qəribə gəlirdi. Bir an əvvəl yenə də ora getmək istəyirəm. Və ilin ən belə sevdiyim, hətta qurban da demişəm, demişdim ki, bu ikisi azad olsun, sağ salamat. Bilirsiniz, yəni deyirəm də Şahbaz'a qurban. Şahbaz, Şahbazın anası hələ də elə bilir ki, bu Rusiyyətdədir, deyir Rusiyyətdədir. Çünki ona demişdilər ki, gələcək, nə bilim, kimləsə dalaşıb bir iliş veriblər. İndi təzədən gedəndə də ayrı mənada gedib çəkildim. Axırıncı dəfə aprel döyüşlərinə getdim. O da niyə getdim? Darvazalarına qəlpə dəymişdi. Sənəm qalan dedilər yox, hamı gəlir şübhələnər. Kənd də halaldı, o qapandı kəndi tərzlərdə. Ağzı tövdü, heç kim onun heç nə deməyir. Televiziyada da o barədə xəbər olan kimi tez çevirlər. Deyir, abala qoyun, baxaq görək nə var. Allah Allah, 5-6 ildir deməli, Allah bilmir. Bilmir, heç nə bilmir. Hətta çəkəndə də dedim ki, sizin kəndi çəkir, yalanan ev, kəndi çəkir, dağılan evləri falan, aprel döyüşlərində. Deyim, sizin evdə belə, burada deyirəm, deyirlər bu kənddə döyüşənlər, qəhrəman oğullar olub, sizin uşaqlarda oğullarınız var, gətirmək istəyirəm Şahbaza. Deyir, hə, üç oğlum var, Şahbaz döyüşüb, bax, Qapanlıdan, Üzü Qubatlıya qədər döyüşüb, nə qədər ondan yazıblar, çəkiblər, çalışırdım ki, Şahbaza deyir, indursiyyətdədir. Amma bir il tamam olanda bu onu gözləyir, heç olmasa telefonla danışsın, dedim, nə bilim, gəlin deyək ki, nə, türmədə kimləsə dalaşıb, üç ildə əlavə ediblər. Axırı keçən bir noyabrda yazdım ki, bu arvad axırı şübhələnəcək də, bu qadın şübhələnəcək, nəsə eləməliyik. Şükür. İndi danışdım, dedi, gələn kimi getdim, anamla görüşdüm, təzdən gəldim. Elə Şahbaz, Dilqəm getmişdi, Şahbaz da getdi, Həsən Həsənovun qəbrini ziyarət eləməyə, da mən də gəldim bura, yoxsa mən də gedirdim. Yəni, təbii ki, verilişə görə gedə bilmədim. İndi qaydandan sonra danışarıq, gəlib sizlə. Yox, məmnuniyyətlə, çünki məni həm də maraqlandırdınız, deməli, bu işin içində başqa bir iş var. Məsələn, mən buradan yəqin tamaşaçılarımız da artıq seyr edirlər, mən buradan bir neçə informasiya aldım. Birincisi, bunlar sadəcə elə səyahətçi deyillərmiş, bunlar həm də ciddi bir qrup, bəlkə də bir... Siz gördünüz, ermənilər Dilqəmin çəkdiyini efirə vermişdilər. Hə. Bütün hərbi bazaları, özdə hisslər deyil, bax deyirsiniz, ermənilər qorxur, görürsünüz Ağdəriyə nə qədər maşınlar gedir, ermənilər o smartfon telefonundan götürdüklərini məhkəmədə göstərirdilər. Baxın, o 2 kilometr o tərəfdə bir bazaları var. Nə bilim, o adlar deyir də, tutaq ki, isti sudan filan yerə qədər bir təzə hərbi hissə yaradırlar, bu elə-belə səfərə çıxan adam elə-belə şey edilmiş. Yox, yəni mən deyirəm, bəyim, kəşfiyyatçılarımız oraya qədər gedə bilmir. Sizdən danışa-danışa bir informasiyalarım, mənim informasiyalarım nə oldu? Adamlar elə-belə getməyiblər, böyük orada qəhrəmanlıqlar eləyiblər, yəni ortadan götürüblər, dağıdıblar, yəni Azərbaycanın xüsusi xidmət orqanlarının görmək istədiyi işləri görüblər və səbəb edir ki, Mübariz İbrahimov qədər hələ ondan da çox qəhrəmanlıqlar ediblər və önəmlisi odur ki, deməli, nabotka veriblər. Deməli, bunları bizim ora gələn insanlarımızı ermənilərə satanlar var ölkənin içində. Bunlar bizim postdan, həmişə dilgənləri ki, bizim əskərlərdən daha çətin keçirik, nəyək ermənilərdən. Özdə görün necədir, keçirlər, mina var da ermənilərin bastırdığı minanı çıxardırlar, o ərazidən gedirlər, gedəndə Şahbaz deyir, ya dikər deyir ki, minanı gəl təzdən bastıraq, sonra gələndə bir də çıxarlar. Deməli, bunlar özəl bilgiləri də var, minanı çıxarda bilirsə, sonra da minanı qoya bilirsə, bu fövqəladə. Yəni deyir, bastıraq gedək, bir dəni erməni keçək. Döyüşçü olublar. Hazır özəl... Gəncə bataryonunda döyüşçü olublar. Hə, özəl kim deyirlər, küçlər buna, hər halda özəl kim. Mənim üçün çox maraqlı olur, çox maraqlı olur. Bu informasiyalarda ekskluziv informasiyalardır. Gerçəkdən, əgər bizim orada belə bir qəhrəmanlıqlar varsa, onsuz da bu günlərdə elə mükafatların ağzı açılıb, maşallah,
Diaspora Komitəsi də mükafat verir. Hər yerdə mükafat verirlər. Amma bu məsələdə çox ciddi şəkildə araşdırılmalıdır və gərəkirsə, Səbuy bəy demiş, adamlara milli qəhrəman adı verilməlidir. İllahda ölmək gərəkmir. Paşinyan nə dedi onlar haqqında? Dedi, mən istəm, onları buraxmaqla, mən istəmirəm ki, daha iki Ramil Səfərov Azərbaycana geçsin və ona onlara da dərhal sərhədi keçən kimi dərhal milli qəhrəman adı versinlər. Paşinyan özü bunu demişdi. O niyə buraxmırsınız o əsirləri deyəndə. Yəni bu artıq erməni özü etiraf edirsə, bəs eləyər. Çox maraqlı, çox maraqlı məlumatlardır. Təşəkkür edirəm. İnşallah Dilqəm Nəşabbazada ən yaxın zamanda studiyamızda canlı söhbətdə görmək istəyirəm. Səbuy bəy, bax, hər ilin əvvəlində, sonunda adətən sizin də proqnozlar olur. Keçən ildə proqnozlarınız var idi? Hər il 25 proqnoz verirəm, 20 ildən çoxdur. Keçən il 25 proqnoz verdiniz mi? Vermişəm. Neçəsi tutdu? Adətən məndə maksimum... Mən oxudum bu günlərdə dünən idi, yəni əsəbləşmişdiniz ki, bu 20-25 proqnozdan biri tutmursa, ya bunu normal qarşılamaq lazımdır. Hətta 5-i tutmasa da normal qarşılamaq. Təbii ki, 5-i tutmursa. İndi mənə müsahibə almaq istəyənlərə deyirəm ki, gəlin əvvəlcə sizin məsbuat olun. Siz deyə bilərsiniz, bizdə deməmsən, təhlil eləməyək. Amma axı, onlara vermişəm o 25 proqnozu, deyim, gəlin əvvəlcə ona baxış bucağını göstərək. Sonra, yox, edir, o maraqsızdır, gəlin təzik edir. Deməli, bunlara sensasiya lazımdır. Evet. Başqaları da var da 20 proqnoz verir, 19-u səhv çıxır, heç üstünə getmirən, camı özə təlaşdır. Adi şeylər deyirsən, məsələn, soruşurlar, Qarabağda müharibə olacaq, əvvəl dedim, yox. Siyasi qarşı durum olacaq, dedim, yox, sakitdir. Nə oldu ki? Deməli, mən yalanla, o sensasiya fərqində, mən o yolu tanıyam, bilir ki, o yolu tutan adam deyirəm. Və 2014-də 25 proqnozun hamısı düz çıxıb. Qalan vaxtlarda 2-3 belə, o da ki, astrologiyan günahdır, mənim səhvimdir ki, nəyisə doğru hesablamamışam. Bu ildə... Bu elmdir mi? Təbii ki. Yəni oturursan, əməlli başlı riyazi hesablamam. Məsələn, mən Putinin əgər astroloji xəritəsini hesablayıb onun o birilik zaman kəsiminə düşən ahəngini ortaya qoymamışamsa, siz deyəsəz Putin nə gözü, mən deyə bilmərəm. Amma kimsə o demək xatirinə özündən deyir. Amma mən onu hesab, məsələn Angela Merkel-dən, Macron-a sual versin, mən deyə bilmirəm. Amma Paşinyandan deyə bilərəm, bizim prezidentdən deyə, Putin-dən, Erdoğan-dan deyə bilərəm. Hazırlamışam, efirə də gedib artıq 25 proqnoz. Yəni ötən il, ötən il 2 dənə səhv çıxdı. Məsələn, Joe Biden-in seçiləcəyini demişəm. Yəni yazılı mətbuatda var, yəni çox adam. Kim Joe Biden seçiləcək? Joe Biden seçiləcək. Hətta üstümə də düşənlər oldu ki, yox, mümkün deyil. Impeachment məsələsi gündəmdə idi Trump-un. Trump-un, bəli. Dedim ki, yox, impeachment olmayacaq. Hətta Amerika səviyyində bəzi yoldaşlar var, dedi, nə danışsan, 4 ştatın prokuroru məsələ qaldırdı. 2 ştat bəs eləyir. Onda ciddiydi, məsələ çox. Dedim, yox, yoxdur. Və impeachment də olmadı. Məsələn, gələn hər ilin o zəifləmə və yüksəlmə vəzifələri olur ölkələrdə. Məsələn, zəifləmə vəzifəsindən demişdim, istifaların, cəzalandırılanların episentrində daha çox icra başçıları olacaq. Hı-hı. O da oldu. 16-ya qədər mən o siyasında tutmuşum. 20-yə yaxın demişdim, təxminən o oldu. Nə düz olmadı? O da bəziləri deyir ki, o proqnoz, iki proqnozdan biri düz çıxıb. Daha çox, biziz həm də pandemiya bütün planları, proqnozları darmadağın elədi. Tək məndə yox. Pandemiyanı deməmişdiniz, eləmi? Yox, sadəcə Çinə ağır zərbə dəyəcəyi, ilin əvvəlində ağır zərbə dəyəcəyi, qüdrətinin sarsılacağını, sarsılmağa başlayacağını demişdi. O pandemiyanı mən deməmişəm. İki şeydir. Biri o səhv çıxan beynəlxalq arena üçün idi. Suiqəstdə dövlət çevrilişləri. Bu pandemiyada qarşısını aldı. Amma mənə dedilər ki, bir neçə ölkədə, hətta Qırğızstan, Mali, bir neçə ölkələr dedilər. Bir də suiqəstlər, məsələn, bəlkə də statistikasını apara bilmirəm deyə. Dedilər, yox, İranda Sepah rəhbərlərinə qarşı oldu. Digər, Qasım Süleyman, yox, o dekabrda olmuşdu, o biri ilə düşür, 2019-a. Başqa ölkələrdə oldu, Somalidə oldu, dedilər, başnazirdə. Qasım Süleymanın 2019-un dekabrda. Dekabrda olsun, biri idi, bu gün. 2019-da. Necə keçdi bir adam elə bilir ki, Əsas səhv çıxan, o birdən dostlarla söhbət edəndə elə heç bir problem yoxdur. Bircə problem var, o da puldur, pulsuzluq.
İndi mən də burada bircə dənə proqnoz səhv çıxdı. Qarabağda hərbi əməliyyatlar olmayacaq. Ha, o da bəlkə mən sırf İlham Əliyevlə Nikol Paşinyanın potensialını nəzərə almışam. Bəlkə Putini də nəzərə alsaydım, Erdoğan da, tutaq ki, bir böyük Britaniyanın da başqa şeylər, onu da biz nəzərə ala bilməliyik. Bizim astrologiya o peyğəmbərcəsinə demək deyil, hesablamadır. Tutaq ki, siz deputatlığa namizədliyinizi verirsiniz. Mən sizin qaraskop xəritənizdən dəqiq bilirəm ki, siz deputat seçiləcəksiniz. Amma mən nə bilim, oradan tutaq ki, Ramiz Mehdiyev sizin yerinizə kimsə qoyur. O göstərilmir. Yəni bu ulduzlar saxtakarlığı göstərə bilmir. Bu göstərir ki, seçilirsiniz. Az görməmiş ki, dairə seçki komissiyası təbrik edir ki, siz deputatsınız. Amma axşam Məzahir Pənahov elan edir ki, bu hətta 4-cü insafsızlığa bax, 4-cü, 5-ci yerdə adını çəkir onun, 2-ci yerdə yox. Yəni bunu az görməmiş. Yəni o ulduzlar deyirsən, məsələn birdən deyirlər də uğurlu falan, tutaq ki, toy üçün uğurlu bax. Biz o işlərlə mən məşğul deyiləm, amma gəlir 20 yanvara düşə bilər, Xocalı soyqırımına düşə bilər, tutaq ki, Aşura gününə düşə bilər. Axı yerində öz qanunlar var. İnsanlar elə bilər deyən kimi məsələn də kimsə türmədədir, deyər bu nədir? Yalnızsan səfərə çıxmaq. Mən burdan hara çıxım? Yaxud da bir qoca kişidir, 70-80 yaşı var, deyir bura yalnızsan valideynlərini get baş çək. Valideynlərim 50 il qabaq qoyulub. Ya bir məktəbli deyə bilər ki, bu nədir? Yalnızsan ki evlilik üçün nə bilim falan, mənim hələ 12 yaşım var. Mən bu şeyləri biraz nəzərə almaq lazımdır. O ümumi deyilən şeylər astrologiyada 30-35% üst-üstə düşə ya düşmür. Axı hamıya eyni gündə pul gələ bilməz. Bunu deməkdən yormuşam. Qəribə odur ki, Əvəz bəy, bax o ürək yanğısı ilə elmi, astrologiyanın elmi tərəflərini, o şarlatan, cahili tərəflərini yox, xurafat tərəfin yox. Elmi tərəflərlə yazı görsən 500 adam baxmır. Amma gündəlik güclərə 30.000, 40.000 adam baxır. Biraz o adam, axı o mariflənmə işidir əsas. İnsanların beynindəki o düşüncələri aytmaqdır bizim yəni sağlam medianın məqsədi. O olmayanda biraz vəziyyət belə. Yəni bir o Qarabağ məsələsi, yenə deyim, orada nəyisə mən düz hesablamamışam. Buradadır, mən nə bilim bu işin startını verən kimdir? Hardan verirlər, o deputat məsələsi kimi. Yəni tək etiraf eləmək ki, iki ölkənin məsələsidir. Həm mən olmuş iki ölkənin məsələsidir. Deyil, çünki ən azından Türkiyə və qəfildən Amerika heç nə demədi, İsrail heç nə demədi, Britaniya dedi ki, Rusiya, Britaniya, İsrail müdafiələrdi. Hətta Hindistan belə dedi ki, Azərbaycan öz ərazi bütövlüyünü saxlamalıdır, amma qırğına yolu belə bir bəyanat kimi şey də demişdi. Yəni o baxımdan nə isə araşdırmaq tapmaq çətin olur. Yəni belə olur. 2021-ci ilin ki 2021 əsas proqnozları insanları yenə 25-dir. Əsas insanları düşündürən bir neçə şey var. Onları demək istəyirəm. Birinci Qarabağla bağlı. Məsələn mən xəritəmlə hesabladım. Hər hansı müharibə olmayacaq. Ruslar gedəcək, getməyəcək. Yoxlar 5 illik gəlib, getməyəcək. Və nə Türkiyənin, nə də Rusiyanın hərbi bazaları Azərbaycanda qurulmayacaq. Yəni ordu kimi var, onsuz da var. Artıb azalma əmsalını artıq o təyin edirlər. Amma hərbi baza, oturuşmuş hərbi bazası olmayacaq. Bu var. Sonra pandemiyanın bağlı deyilər, onu həkimlər bilər. Çünki müxtəlif ziddiyyətdə hətta qorxulu yanaşmalar da var. Məsələn, Trump deyirdi ki, ilk çağlarda keçən aprel ayıdı səhv eləmirəmsə, dedi ki, aldığımız məlumata görə itki sayı bu pandemiyadan 70 milyon proqnozlaşdırılır. Halbuki bugün 31 dekabrda, bugün 2 milyona çatmıyor, 1 milyon 800 milyon deyəsən. Ondan sonra Joe Biden seçki kampaniyasında bəyan elədi ki, mən seçildiyim təqdirdə ilin ilk rübündə, belə çıxır martın axırına qədər, dünyanı bu bəladan xilas eləyəcəm. Hərə bir şey deyir, bəsi 2023-ə uzadır, belə. Astrologiyada ancaq dünyanın aktiv-passiv tərəfini bilməklə buna bir paralel yaparmaq olar. O da mayın sonlarından dünya biraz o passivlikdən çıxmağa doğru start verəcək. Yəni, belə güman elə ki, tədricən yollar açılmaq falan, o da mayın axırı. Yəni, bu passivlik ancaq bu karantinə görə də, pandemiyaya görə də ayrı bir dünya müharibəsi yox, bir şey yox. Yollar filan açılırsa, deməli bu pandemiya... Tədricən, hə. Deməli bu zəhrimar elə maydan mayın axırından sönəcək. Gedir. Çünki bizi tam yox olma, məsələn, SARS virusu yenə də arada
quş qripi, donuz qripi arada peyda olur, yenə də soğuşub gedir. Viruslar həmişə olacaq. Hə, bir də insanları gələndə də yoldaşlar dedi, devalvasiya ilə bağlı narahatçılıq vardı. Keçənki proqnozun biri o idi ki, ən azı avqusta qədər hər hansı devalvasiya olmayacaq. Halbuki fevralda, martda, xüsusən də apreldə insanlar kütləvi şəkildə dollar almağa başladılar ki, elə hər gündə deyiblər devalvasiya olacaq. Devalvasiya olacaq. İndi də yəni 4 aya qədər. Çünki aprelin sonu maydan nələrsə ola bilər ki, devalvasiya olar ya olmaz, onu bilmək. Amma ilk 4 ayda hesablamalar devalvasiya göstərdi. 5 qəpik, 3 qəpik artıb azalma təbiidir, o heç üzənməz əmin. Amma kəskin, məsələn 1 manat 5 qəpiyə qalxmaq, 1 manat 55 qəpiyə qalxmaq kimi belə şeylər olmayacaq. Kəskin devalvasiya olmayacaq, ən azından aprelə, maya qədər. Hə, aprelin sonuna qədər, babel ilk 4 ayda. Sonra Joe Biden ilə bağlı deyə bilərəm ki, mart ayından artıq onun dünya düzəninə təsiri özünü göstərməyə başlayacaq. Amma 4 il o oturmayacaq. Ha, 2021-də gedəcək demirəm. Bəzən onu yanlış anlayıram. Bu sensasiyon məsələn. Yəni 4 illik müddət oturmayacaq. 2000 belə deyək, 2022 ola bilər, 2023 ola bilər. Yəni 22-23 üstündə dayanaq əsas. Impeachment mi olacaq, vuracaqlar mı? Bəlkə səhhəti ilə bağlı bilmirəm. Çünki mən o iki nəfər namizəd olurdu orada. Bir o Kamala var. Kamala o vice prezidentdir. Özü də prezident. İki nəfərin seçkisi keçirilir orada. Mən orada istər-istəməz dünyanın əsas diqqətində olan hadisələrdir, proseslərdir. O Kamala'nı hesablayanda onun prezident olacağı daha real görünür, amma yaxın illərdə ola bilər, avtomatik, mən bilər... Onda Joe Biden geçsə zaten vice prezident, avtomatik prezident. Çünkü indiyə qədər Amerika tarixində təcrübədə bir dəfə olub. İndi bu böyük ehtimalla, çünki onda da prezidentlik var. Böyük ehtimalla bu yarımçıq çıxsa, o gəlir onun yerinə. Onsuz da Biden'dən sonra, lap 4 il otursa belə, o Kamala namizədliyimi verib böyük ehtimalla prezident seçilə bilər. İndi o vaxtda hələ çox var. 4 ildən sonra situasiyalar dəyişə bilər, hər şey ola bilər, amma 21-də yəni oturur hələ Joe Biden. Amma maraqlıdır ki, Joe Biden deməli 4 illik müddəti oturmayacaq. Belə konkretləşdirsək tam oturmayacaq. Məsələn dünyada yeni güc mərkəzləri, dünya siyasətində fərqli gedişatlar olacaq. Çin önəmi çıxır. Çin yox. Məsələn, qarşı durma gərgin dönəmlər, düzdür, böyük müharibələr yoxdur, ən azı payıza qədər. Amma Çindir, Hind okeanı ərazisidir, coğrafi, o Hind okeanı sahil ölkələri deyirlər, ya Hind sahil ölkələri. O ərazidir, Şimali Afrikadır, bir ara o dalga gəldi, Hüsnü Mübarək Qəddafi gedən kimi. İndi orada yeni bir dalga başlayacaq. İndi bu Türkiyə ilə Rusiya, Amerikaya, İsrail nə olacaqsa, yəni onun detallarını tam varmadım və varmağa da ehtiyac yoxdur. Yəni o coğrafiya, Şimali Afrika dövlətləri, Hind okeanı sahilləri, Latin Amerikası, Cənubi Amerika, bir də Çin. O ərazilərdə belə deyim, gərginlik ola bilər, etnik münaqişə ola bilər, çevrilişə cəhət. Hətta o proqnoz verilən sonra eşitdim ki, Çin Komünist Partiyasının baş katibi istefa verməyə hazırlaşır. Dedim, yəni uyğun gəlir, uyğunluq var. Azərbaycanda nə gözlənir? Paşinyanda nə olacaq? Paşinyan fevralın ortasına qədər, indi kimsə inciyər deyirəm, inciməsinlər, xahiş edirəm. Allah eləməsin, Paşinyan geçsin. Mən həmişə belə deyirəm. Bana öncə də Paşinyanca lazımdır. Fevralın ortasına qədər bunun, belə deyim də, iynə üstündə oturan vaxtıdır. Fevralın ortasına qədər davam gətirə bilsə, müqavimət göstərə bilsə, qalan vaxt hakimiyyətdə qalacaq. Yəni, onun üçün ən o çətin... Kritik məqam fevralın. Əslində, dekabrın ortasından fevralın ortasına qədərliyi o 2 aylıq siklda o çox çətin mərhələdən keçir. Mən az inanıram istefaya getməyin, amma hər halda yəni o dövrə mən qarantiya verim. Oradan o tərəfə o hakimiyyətdə qalacaq. Də
Deyəsən seçkilər də var axı Ermənistanda. O elə bir parlament seçkiləri. Yox, müraciət elədi ki, yeni parlament seçkiləri keçirilməlidir. Belə bir fikir demişdi. Paşinyan düz deyə Allah eləməsin təbrik eləyək. Mən səbuqi olaraq düşüncəmə görə o ermənilərin o nifrət dolu psixologiyasını ən azı sarsıtdı. O türkə nifrət psixologiyasını dağıtdı. Nə bilim o ancaq şovinist düşüncədə, şovinist təfəkkürdə olan adamları bir növ ayırtdı, silkələdi ayırtdı ki, belə olmaz. Və sensasiya deməlidim, bir məsələ də var ki, il ərzində Azərbaycanla Ermənistan ilk iqtisadi əlaqələrə başlayacaq. Azərbaycan, əməkdaşdır. Ermənistan, amma maraqlı bu məsələdir. Gələn, yəni o da var proqnozda. İqtisadi əməkdaşlığa başlayacaq. Kim istəsə, baxa bilər də, Səbur Əmrinin 25 proqnozu, yəni nəsə 25 proqnozu yazsaz, çıxar. Yəni orada yazılı şəkildə də var. Yəni, ilin sonu inşallah gələn bu vaxt yenə də onu təhlil edəyərik. Maraqlıdır, bunlar mənim maraqlıdır. Yox, biz daha hər ilin sonunda inşallah. Sizlə bu 25. Siz çağırırlar, mən bu dəfə demək olar ki, getmədim verilişlərə. Sujet gəldilər çəkdi, masajıra gəldilər çəkdi, dedim, çıxa bilmirəm. Amma gəlib hansı il xoşbəxtlik gətirəcək, axı il xoşbəxtlik gətirmir, ilin şərtləri var, oyun qaydaları var, ona riayət edən, nəmə hansı bürüşlər uğurlu olacaq, bu biraz o yanaşmanı özlədir. O da o da bilinir ki, astrologiyaya elm kimi yanaşımlar, bir şov kimi, elə olsa mən şov verilişə çıxıb elə yalancı siyasi məddahizmlə məşğul olub, yalancı nələrsə deyərdik də. Verilişə çağırlar əvəz bəy, deyir, yaxşı verilişdir, yaxşı. Nəsə televiziya problemlərindən də nə baxsa danışarıq. Televiziya çağırır. Danışa bilərik. Televiziya zaten bir problemdir. Bu günün özündə mənə çağırır, deyir ki, yaxşı maaş verirəm, yaxşı tutaq istedadım var. İncə sənətdə qutamsan, televiziya jurnalistik təcrübəm var. Amma gəl bir dənə belə bir şeydir. Çox var. Məsələn, çağırırdı, nüfuzlu bir televiziya, nüfuzlu rəhbəri 2006-da çağırıb deyir ki, bir dənə deyilən bu il cənab prezident Qarabağı alacaq, sonra da yavaş-yavaş başqa şeylərdən. Bir maxa alınmır, indi vaxtı deyil. Yox, sən deyə də, yaddan çıxacaq. Mən də deyirəm, Qarabağ yaddan çıxmaz. Necə çıxabı? İlin axı mənim yaxamına yapışarlar. Yox, yox, onu işləyə bilməyəcək. Sözə bax, şərtə bax. Allah Allah, maraqlı. Ya o birisilər deyir, şov eləyə, yalandan deyəni tutaq ki də, at çəkmək istəyəmək, filan müğənni, o şovda olan müğənni, bu il avariya düşəcək, yəni qəza kesiləcək, filan kəs biabır olacaq. Deyirəm, siz nə danışırsınız? Deməli, bunların hamısı belə çıxır ki, səbəbə. Mən birdən oxuyuram da, deyirlər, filan kəs öləcək, filan kəsə filan şey olacaq, Allah uzaq eləsin. Bizim əziz dostumuz, bizim böyük qarifey sənətçimiz. Flora Kərimi vaqqında keçən nəsə belə bir şey demişdir. Deməli, bunun hamısı belə çıxır ki, siparişdir və sensasiya yaratman anlamı. Biz bir verilişə çıxmışdıq Əvəz bəy, o verilişə siz də çıxmışdınız. 3-3 qabaq-qabaq otururlar qırğın eləmək üçün. Deməli, el oldu ki, qarşı tərəf, indi bizdə biri ekstrasens idi, biri tutaq ki, astroloq, biri parapsixoloq, nəsə belə qarşı tərəfdə də el oldu ki, tanış adamlar çıxdı. Tutaq ki, sizlə biz debat eləsək efirdə, tənqidi fikrimiz də mədəni şəkildə deyək. Təbii ki, söhüş bizim yerimizdir. Hörmətlə, hə. Təsəvvür, veriliş çox maraqlı, maarifləndirici getdi. Çox sakit, razılaşmayan məqamlar da oldu. Biz də izah eləyə biləcəyimiz qədər elədik, bilmədiyimizi bilmədik. Bu heç. Çıxanda verilişin rəhbəri gördük, başın divara vurur. Mən də olur da texniki problem olur. Dedim, bəlkə səs yazmayıb. Nəsə bir problem olub, dedim, oldu, tamam. Skandal olmadı, inansız bu skandal olmadı, bir abir olduq, sponsor pul verməyəcək, deyim, nə danışsın? Yox, etabı olmayandan sonra heç kim baxmır. Allah Allah. Deməli, o... Xalqı, Azərbaycan xalqını belə tərbiyə eləmək olmaz. Budur. Belə tərbiyə, mən elə yeri gəlmiş ki, deyim, biz xəstəxanada bir 10-15 gün bu koronavirusdan bağlı xəstəxanada olduq. Mən məcbur bir otaq var. Bir kameradır, otaqdır və bir dənə televiziya var. Heç idi, bir TRT var. Da TRT-nin bütün verilişlərini əzbər bildiyor heç. İndi bu adam yorulur axı. Çevirirsən, görüm ATV-də nə var, görüm. İnanın, Azərbaycanda, mən bu haqda əlavə danışacağım, əziz tanışaçlar. Azərbaycan televiziyalarında tək bir veriliş yoxdur ki, bu millətə xidmət edir.
Ən axırıncı o vaxt Sovet döneminin sonlayıdı. Ailələr, talihlər var idi. Hətta müstəqil dövrdə idi. Nailə İslamzadə. Bəli, ondan sonra yox. O keyfiyyətli veriliş idi. İndi Sovet hökuməti olmağına baxmayaraq, müəyyən dərəcədə. Səviyyəli, hə, baxıram, bizdə yekə-yekə verilişlər var. Aparıcı nə istədiyini bilmir, hansı sualı verəcəyini bilmir. Müsahibi ondan betər, beş betər. Belə bir neçə, bir deyil, beş deyil, bütün verilişlər belə. Televiziyana var bir neçə fakt deyə bilərim. Buyurun, təbii ki. Bir verilişə getmişik. Deməli, qarşı tərəfdə birini oturdurublar, həkimdir. Mən də mübahisə edir. Deyir, astrologiyanın məsələndə elmi argumentlərini sadala. Deyirəm, filan şey. Sonra filan şey. Amma bunu eləmək lazımdır. Efirdir, bu çəkildi. Efirə gedəndə, tutaq ki, üç nəfər biz burada verilişdə olanda, kimsə danışanda mən qrupunu plan göstərir də, böyük plan deyirlər də ona, hə. Məni belə göstərir. İri plan. Deməli, evet. İri plan. Deməli, televiziyada efirə gedəndə o kişi deyir ki, argument denə. Mən də göstərir, bax, belə durmuşam. Cavabı verir. Hə, axı, ən azı bilirlər ki, nə qədər o səviyyəsiz, savadsız olsam da 30 ildir bu işin içində. Bizdə adi kamu nəsə deyəcəksən. Hə, də nəsə deməliyəm. Axı indiyə qədər gəlib çıxmışamsa, demək debatlarda mən heç vaxt uduzmamışam. Amma belə nakişilik eləyəndə, nadürüstlük eləyəndə olmur. Ondan sonra bir adını da deyəm, Rövşan ən vermiş. Bir psixoloq olur. O yazıq da bilmir. Elə baxan kimdə elə yerindən duran astroloqam dedim, vallahi Azərbaycanda 2 nəfər var, yoxdur. Hə, elə bildi, indi sıradan biriyəm, bazardan gəlmişəm, neynəmişəm. İndi bu sual verir, Quranla göstərdi məni. Dedim, ya o bizə aid deyil, səhv deyirsən, yalan deyirsən. Və başladı mənə suallar verməyə. Mən cavab verirəm həmən o Rövşan ənəm verilişində. Var, YouTube-da var. Mən danışıram, musiqi verir. Başlayıram, belə verirəm. Təsəvvürün səsimi kəsir, üstündən musiqi verir. Adam dəli yoxdur. Biraz da emosiyana belə verirsə, səssiz. Və ən dəyər, mən o qədər televiziyada mən işləmişəm, 2 il işləmişəm, canlı verişə, Sara kanalından verişlərimiz olur. Və bir dəfə artıq Axsaqqal vaxtımda haradasa bir 2004-2005, bax, həmən illər idi, il bəlkə səhv deyərim. Bu keçmiş Baksevədə, indiki İçərişəhər metrosunun qabağında, fevralın 12-ci soyuq vaxtı. Adam gözləyir, bunu bir neçə dəfə deyim ki, yoldaş var, onu gözləyir, gördüm bir qız mikrofondan adamlara yaxınlaşır, yanda da olan kamera ilə çəkir. Mənə də yaxınlaşdı, tanımır təbii ki, gənclərdir. İndi jurnalist, mediada olan mən hamısı tanıyır, biz çıxmasın. Ad təqdim elədim, dedi ki, bugün nə günüdür? Mən də fikirləşirəm, 12 fevral, Qaraqarayevin ad günüdür. İndi tarixi pis bilmirəm, çox belə də məşğul olmuşam. Dedim, bunlar üçün maraqlı olmaz, 14 fevral deyil deyəm, sevgililər günüdür. Düşmən say müqavirəsi 12 fevral olmadı, amma ola bilər səhv eləyəm. Fikirlər içində qaldım və dedim, bilmirəm. Sonra mənə dedilər ki, 26 fevralda o süjeti veriblər ki, şəhərdə soruq apardıq ki, Allah Allah. 26 fevral. Bilmirəmi 26 fevral. Fevral. Mən Qarabağdanam, mən Xocalıya görə, Xocalı 26-sı oldu, martın 1-i, 2-si xəbər çıxdı. Mən 11-dən döyüşə getdim tələbəli ola, döyüşdü, könüllü getdi, Ağdərə bölgəsində vuruşdu, yaralandı, çox şeylərdən keçdi. Və Azərbaycanda 20 yanvar, ola bilər, hətta Şuşanı da bilməyə bilərdilər Kəlbəcər, amma 20 yanvarın Xocalını Azərbaycana bəlkə o Çinlilər gəlib qələmizə satırdı, bəlkə deyil, onlar da bilərdi. Yəni Xocalını kim bilər və ayıb çıxır və ondan başqa mənim bir döyüş dostum var Cəlilabaddan. Deyir ki, bir dəfə mənlə də deyir müsabahda, deyirlər ki, Cəhbəyanı bölgələrin adını deyə bilərsiniz. Bu da deyir Füzuli. Tərtər, Goranboy, nə bilim, Ağcabədi. Efirdə də veriblər ki, cəmaatımız işğal olmuş rayonlarımızın adını bilirmi? Bu adam, mən hələ yaralandım, yaramsız gedim, bu adam Ağdərədən Kəlbəcər, Qubadlı, Laçın, hər yerdə vuruşan adamdır. Qarabağı, bəlkə Qarabağlıdan... Orada deyilə çıxır ki, bu adam bilir. Deyir, bəs Qarabağın işğal olmuş rayonlarının adını deyil. Bu da çox belə əminliklidir. Nə bilsin? Yəni, o şeylə, ona görə bəzi kanallar var ki, mən deyim canlı çıxacaq. Canlı çıxmasan alınmır, kəsirlər, doğruyurlar, elə nə bilim, çox şeylər var. Mən hətta buna görə ayrıca bir veriliş də çəkib paylaşmışam, televiziyalarda biabırçılıq var. Hələ bu mənim gördüyümdür.
Siz skandal, mən bəlkə də həyatda çılğınam, amma efirdə çalışıram belə mübahisələr olur da. Skandal elə canlı yayında elə də, sual yarını ver, cavabını al. Təmkinli olmağa çalışıram, amma bunlar istəyir ki, mən özümdən çıxam, mikrofon tuğluyam, ağzıma gələn deyəm, nəsə deyim, mən onu heç vaxt eləməyəcəm, o arzuların ürəklərində qalacaq. Yəni o şeylər, o səviyyə var, gəldiyim o nəsil, ailə. Tərbiyə var, məlum uşağıyam mən. Bizim gördüyümüz peşə itibası var, sərt dolar adam, bağırar da, çığırar da. Məsələ, dönən biz o Şəkinin icra hakimiyyətinin başçısı haqqında danışmışıq. Mənə bugün çoxlu zənglər gəldi. Amma o təqdir zənglər idi. Çünki adam döyüşdə olan, hadrutda olan bir zabitimizin həyat yoldaşının hədəliyir ki, biz sənin həyat yoldaşının 25 illik həyatı ilə oynaya bilərik. Hədə qorxu gəlir, biz sizi yox edə bilərik. Yəni, sən, onu mən bir də deyirəm, tamaşaçılar da bilsin, biz bugün onu da müzakirə eləməyə davam edəcəyik. Heç kim... Ümumiyyətlə, icra başçıları, biz tərtərin icra başçılarına nə qədər edir? Mən 4 dəfə tərtərin. Müstəqim. Və bu yaxınlarda onun tanışı olan bir adam mənə deyir ki, deyir, yox, bu, valla bu vəhabilər başımı xarab eləyir, olan təsir altına düşürəm. Bax, bu da bir yerin bir şeydir ki, vəhabilər. Bizdə Çolanı kəndi var. Müstəqim mi vəhabilərin təsir altında? Deyir, vəhabilər beynimi çöndərir, neyini belə deyib. İndi sabah deyək ki, onu haradan deyirsən. Vəhabilər beynini çöndərir, şəhər ailəsində niyə hücum edirsən? Aa, ama doğrudan da vəhabilər... Çolanı kəndi var orada, başqa yerlər var. Məsələn, orada vəhabiliyi çox güclüdür. Məsələn, onunla mübarizə apar da gələ elə bir... Bunun özü yeni bir informasiyadır bizim üçün. O zaman get, bəy demiş, get elə vəhabilərlə. Mübariz aparırlar. Sən niyə şəhər ailəsinin təhqir edirsən? O yazıq o Ziya. Sən niyə şəhər ailəsinin? Buldu Mehracın oğlu. O Ziya neçə dəfə edəcək? O döyüş vaxtında mən o tərtər dağılandı. Yəni görmüş tərtər o dağılmış yerləri el orada düşürdü, gedirdi, dərhal çəkirdi, paylaşırdı. Məsələn, orada qalmırdı. Ən böyük təhqir tərtərləri odur ki, bu adam tərtərdə qalmır. Döyüş vaxtı demirəm hələ. Qalmır. Yevlaqda qalır. Gedir Yevlaqda, Gəncədə qalır. Hər gün oradan işə gedir. Hər gün. O biraz heç nə demirəm. Bir o. O Ziya, o döyüş vaxtı, o ağır məqamlarda. Mən bir ayam o cəbhə bölgəsində oldu, orada gördüm. Heç kimin cəsarət edə bilmədiyi bu istilik sistemi, belə deyə, maşinka deyilir, nöyütlə yanan, ağnetlə yanan. Onu aparırdı döyüşçülərə, çörək aparırdı, bilən deyir də, jüqulümü də qəlpə dəydi, filan. Bu adam atasının yolu ilə gedir. Mənə sabahdan axşam orada belə. Naşılıq eləyə bilər, kimsə, biraz kovud ola bilər, o emosiyadandır, bilirsiniz, orada camat müharibə görənlərdir. O döyüş vaxtı, onu da neçə dəfə demişim, o raketlər atılırdı, bir gündə 804 dənəsini mən saymışam. Səslə, tərtərə düşürür şəhər, bir şey, Səhlabat kəndindən bir də ora. 804 dənə bir gün orada oktyabrın 9 olmalıydı, atdılar. Və ateş dayanakın balaca uşaqlar küçələrə yığılıb o qəlpələri yığışdırırdılar ki, maşınlar, əsgər maşınlarımızın təkərini deyişək. Deyim, siz harada gizlənmişsiniz? Amma getmirdilər, camaat axıra qədər o qəhrəman tərtər deyirlər. Amma bu adam biraz o nüfuzadır, ən çox da Hələ o idarə etmə sistemi falan demirəm, o ümumi mərkəzləşmiş sistemdir, o biraz tək müstəqimlik də deyil. Amma o su zilləti vermək, su gəlir, az gəlir, düz dermənlər də kəsirdi, amma o gələn az suyu da suvarma yerlərinə buraxırdı. Bizim kənd seyrimli kəndidir, ağaçların hamısı qurudu getdi, bəs camat neynəsin, artizan da yoxdur kənddə. İndi-indi eləyirlər. Çünki bizdə su dərindədir. Bərdədə əgər 6-7 metrdən çıxırsa, 20 kilometr arada tərtərdə 200 metrdən çıxırsa. Bu da dövlətsən. Sən bunu 1000 metrdən çıxsa da eləməlisin. Eləyirlər. Xeyr ola 2000 metrdən neft çıxarda bilirsən. Yox, eləyirlər. Sadəcə eləmək var. Və ən dəhşətli odur ki, kimsə özəl nəsə eləyir. Məsələn, Rusiyada yaşayan biri gəlib kənddə. Onu qoymurlar, imkan verir. Yox, kənddə məktəb tikirsə, mütləq bunun adını olmalıdır. Tutaq, şəhətləri abidə qoydurub mütləq icra hakimiyyətinin balansına yaranmalıdır. Bu, müstəqimdən qabaq Vidadi İsayevin vaxtında olmuşdur. Və Vidadi İsayev... Bərdədəki. Vidadi İsayev tərtərin təzə avtobazanda yaxın bir mərmərdən möhtəşəm bir at heykəli var idi. Onu yəqin bilmirsin. Bərdəyə gedən də özü ilə apardı. Hələ soruşanlara da məzər üçün deyirmiş ki, kişinin atı yanında olar. Amma o da hamısı balansdan silinir. Öləndə də aparacaq, atı yanına basaracaq. Çox gözəl idi, gözəl dizaynlı, mən heç Bakıda elə möhtəşəm. O at hardadır, evindədir. Yox, bərdədə də aparıb qoydurub da.
Aa, İbn Berdan Ha, atı yani heykeli. atı da heykeli de bu da bir yeni bir şeydi. Yo, yeni bir Yok. şeyler maraqlı oldu bu dəfə. Çünkü hem müstəqdimin bu vehabilərin Ona göre təsiri gerek bir olmasın. gün konkret bir mövzudan danışalım. O kadar çok şey var. Televizyonda geldi Eləyəlim, para tabii çıktı. ki onu da eləyəlim. Ən əsası bizim bu yeni həm studiyada, həm de bu koronadan sonra yeni fəaliyyətdə. Elə mən dedim, Mübarək səbrullahın olsun. Size de olsa. unuttum evvel demek keçmiş olsun. Çok sağ Sizin olun, çok immunitet sağ olun. güçlüdür. Tez sağlarsınız Çok sağ inşallah. olun. Bir de gelmez. Bey, mən bir şey de soruşmak istedim. Paşinyanı dediniz. Kritik dövür fevral. Fevrala kadar yaşasa ki, Paşinyan məncə Azərbaycana lazımdır indiki zamanda. Azərbaycan dövləti de xüsusi xidmət organları, gizli casus şəbəkələrimizə gəlir Ermənistanda varsa, yoxsa niyə yoxdur? Ama varsa, məncə Olmalıdır, onun olmalıdır. lehinə işləməlidir. Çünki bizə Paşinyan lazım. Paşinyan həm də ermənilərə ağıllandırmaq üçün, bayaq gözəl bir Bəli. söz dediniz, ermənilərə ağıllandırmaq üçün lazımdır. Bəşəriyyətə və Avropaya lazımdır. Bilirsiniz, Əvəz Bey, Avropada görürük de, bak, siz başka kafede oturup orada çay içirsiniz, ben burada. Bu, ora ayrı dövlətdir, bura ayrı dövlət. He, Buradan bile üstə gəlir. Ama bəli. biz burada o torpaq mənimdir, bu torpaq mənimdir, almışdınız da bir şey eləyə bilmədilər. Tamam. Dağıtdılar, Ha. darmadağın, Hiçbir heç şey şey yoxdur, yoktu. həyat Ben əlaməti yoxdur. İran sərhədiyle, Cənubi Azərbaycan'da, o sərhədiyle Naxçıvan'a gelince de Arazqıra. Həmişe de demişim, reportajlarda yazmışam ki, 10 kilometrelerden çöllük Həyat bomboşdu. Zastava, bir tane əlaməti, o zastava var idi. Balaca bir bu boyda da bir otaq. Kazarma kimi yəqin. Başka hiç ne yoktu. çoxunda da Rus bayrağı. Otlar tökülüp gelirdi. Hiç onu pismeye de adamlar yoktu. Yandırırdılar ona göre. Mən bir dəfə yazmışdım ki, 2010-cu ildə Naxçıvana getmişdik o yoluna. Oradan gələndə bir yaz yazmışdım ki, İlham Əliyevə yazmışdım prezidentə ki, cənab prezident, sən Naxçıvana İrandan get. Mən əminəm ki, sən Araz çayının sahilindəki o xaraba kəndləri görəcəksən və düşünmədən savaş əmri verəcəksən. Çünki mən necə getdim, heç nə bilmədim. Adamın Yo, da biz tanışından gedirdik. Her dakika saxlayırdı. Xudafərindən biraz Yok, ağladı. onu, Biraz elə mən de onu deyirəm. tanışından getdiyimizə göre de taksi deydi. Saxlaya çok dəhşət. Onu, mən de o həyəcanı deyirəm ki, mən necə getdim, Ama ürəyim partlayır, ora xaraba mənimdir Ermənistanda. Bura İranla gedirəm, bir yerdə başqa dildə yoxdur. Azərbaycan, təmiz Azərbaycan Ben o dilləridir. yazının adını Harici Azerbaycan Ay koymuşum. Ve sağ bir məqama deyip onu çok sosyal şəbəkələrdə de paylaştılar. Bir yer var idi, təxminən 8 metre çayın arasıydı. Düz o İran'ın o sərbazı, əsgəri durub, Azerbaycan olurlar. Azerbaycan Türklerdi, çünkü dili bilməyə görə. Bir qabaqdan sol tərəfə, bir 20 metre o tərəfdə de erməni durub. İndi mən gəldim, bilə-bilə de, qəsdən. Əlimi suda yuyuram Araz çayında. Buna dedim ki, mən bu çaya girə bilərəm. Deyir, 4 metrədən o tərəfə nə müqtədir, əqdəm, nə bilim, nə keçə bilməzsən. Əgər keçərsənsə, 3 dəfə xəbərdari, nə bilim, nə eləyərəm, Oh. ayağından vuraram. Amma onsuz da 4 metr o tərəfə keçsən, o birisi səni vuracaq. Orada bir dəhşətə gəldim, dedim. Ay burada mənim, orada mənim. Çayın ortasından o Eyni tərəfə, bu tərəfdə durumlar İran bakır, o tərəfdə Erməni bakır. Bu nə vaxtda? O mənim ürəyim ağrıdı. yaşayan. Xudafərəndən daha çok o ürəyim ağrıdırdı mənim. Çok bir təsir. Sağ O senin. frazanı çok paylaşmışlar. Arazın sağı senin. Arazın solu senin. O sende değil, getdiğin yer sende değil, ama sen öz dilinde danışırsın. Hele gelirse o Naxçıvan dil ucu lap dəhşətdir. O tərəf Erməni, bu tərəf İran, bu tərəf işğalda olunan torpaqlar, hamısı sənin, heç biri de sənin deyil. Ona göre mən İlham Əliyevə müraciət eləmişdim. Bəs Putin, Bu Erdoğan il ve İlham Əliyev. Bunlar Azer 2021-ci. Azerbaycan'da fevral-may arası bir de payızın ortaları siyasi gerginlik var. Şimdi o debat şeklinde olacak. Fevral, may. Fevral-may arası. Aha. Tövbe bir de payızın ortaları. Payızda. Aha. Ha, mesela bu ötmek onun da Ağustos olmuştu o gerginlik. Belki de o İYİ hadiselerinden sonraki o gerginliğiydi. Mitingler falan da Evet. oldu. Ha, siz de oradaydınız. Çoklu Ben da de hapsler oldu hapisler burada. oldu. O yani böyle bir gerginlik, böyle bir siyasi gerginlik olabilir.
Hər hansı iqtidar müharibət dialoğu çox təəssüf ürək arasında deyim, yenə də olmayacaq. Ha, yenə görürüz. Çünki keçən ilki proqnozumda elə birinci proqnoz oydu ki, iqtidarla müharibət arasında hər hansı dialoq olmayacaq. Bəs yaxınlaşma. İlham Əliyev danışdı, bu Ədalət Vəliyevin şöbəsi işlədi, 50 partiya bir sənədə imza attı. Bunlar sayılmır mı? 50 partiya mı? Əsas 2 partiyadır da müharibət. Niyə elə Əli Kərimli də təbrik elədi İlham Əliyev ayın 8-də? Yox, sabah da o qədər sərt olmadı. Prezident sərt deyirdi də arada. Hə, prezident amma təbrik edir. Prezident bu tərəfdən bir addım atıldı, o tərəfdən oldu və indi artıq müharibət çox sərt hücuma keçib, çıxışlarında görünür, xüsusən də mühacirət müxalifəti belə. Azərbaycanda fevral, may aralığı, bir də payızın ortaları belə siyasi gərginliyi var. Putin üçün çox çətin dönəmdir. O da var mı buna bir şey eləyə biləcək mi yoxsa? Hələ yox. Hələ yox. Ha, hələ yox. Amma hakimiyyətini saxlamaq çətin olacaq. Xüsusən də apreldən o tərəfə. Putinlə bağlı. Yəni indiyə qədər demişdim ki, heç bir istefa verməyəcək, heç bir dəyişiklik olmayacaq. Amma indi çətinlik mi? İndi dəyişiklik olmayacaq deyə bilmirəm. Yəni gərginlik o qədərdir. Hətta bir dəfə dedim indiyə qədər olmayan mitinqlər olacaq, nə olacaq? Moskvanın özündə çox minlik mitinqlər oldu. Yəni o 2019 idi, səhv eləmirəm, o proqnozlar üçün. Və belə. Yəni indi apreldən o qədər. Erdoğan üçün də ilin birinci yarısı çətindir. Çətin. Hə, o güman eləmirəm daxili narazılıqdan olar, yəni ki sanksiyalardan olar da o məndə prinsip odur ki, üzümü yeyək, bağın soruşmayaq. Yəni nə olacaqsa, yəni ilin ilk yarısı, xüsusən də bu yanvardan artıq belə deyək də, bu yanvarın ortalarından ilin birinci yarısını bütün əhatə edəcək. Nə ilidir bu 2020? Öküz ilidir. Öküz ili. Biz Çovul ilində o şərtlər var, bayaq onu deyirdim, jurnalistlər heç ondan maraqlanmır. Hər ilin bu 10.000 ildir, 20.000 ildir, bilirsiniz, insanlar o təcrübədən keçirdi. Elmi əsası hələ əsaslanmayıb. Elm çünki o dərəcədə inkişaf eləməyib ki, əsaslansın. Niyə deyirlər, Mərrixlə ütarüt yaxınlaşanda mütləq müharibə olur, yəni Marsla Saturn. Deyim kimi gəl, amma o elmi tərəfi bəlkə də İskəndəriyyə kitabxanasında yanıb məhv olub, o bugünə gəlir çıxa bilmir, amma nəticə doğru olur. Bir nüansa çıxın, məsələn, həmişə biz uşaqdan eşidirdik ki, göyə qaranquş lap aşağı ilə uçanda yağış yağır. Yağırdı da. Amma elm deyir, əşi bu xurafatdır. Amma sən demə, elm inkişaf elədikcə məlum oldu ki, o göyün ənginliklərində bizim gözümüzə görməyən balaca cücülər var. Qaranquş ağzını açıb, uçarsa onları yeyir. Və o nəmişliyi necə ki, yağışı ilk öncə hiss edə bilmirik. Allah Allah. O nəmişliyi aşağı çöktükcə, o cücülər də yenir aşağı, yerin tərkində gizlənməyə yağış sonrası çıxmaq üçün. O dadı, tutaq ki, biz limon dilimi, mandarin dilimi yeyib, biraz özümüz toxtaq. Bəlkə də o doymaz onsuz da ondan. Amma o aşağı ilə uçur onları yeyir. Bax, bunun kimi başqa şeylər də gəlib ortaya çıxacaq. İndi bu min illərdir, 10.000 illərdir. İnsanlar deyir ki, Çovulidir, yəni Çin qaraskopunda. Evet. Deyir ki, Çovulinin insanlara tövsiyəsi o idi ki, əlində olan mövqeyi qorub bəs eləyər. Yeni şeylərə atılmır. Ötən. Çovulidir. Yəni əlində nə varsa, nüfuz var orada, mülkiyyət var, tutaq ki, pul var, ailə var, maşın var. Yəni əlində olanı qorusan bəsdir. Yeni şeylərə cəhd eləmək, çox vaxt boşa çıxır. Amma öküz ilində oldu ki, iki şeyi birdən istəyir öküz ili həmişə. Həm haqlı, həm güclü olmaq. Peyğəmbərimizin də bir sözü var ki, deyir, bu dünyada haqlı olmaq azdır, həm də gərək güclü olasaq. Azərbaycan xalqı da haqlı idi, amma güclü deyildi deyə ortada bir şey oldu. Gücləndi, bugün artıq onu göstərir. Yəni, doğrudan yaxşı şeydir də, biraz o obyektiv. Ona görə də bax, bu ilin tendensiyası oldu. Bir şey də yadımdan çıxdı deyim, əsas məsələ. Əgər 2020-ci il üçün proqnozumda istefaların, cəzaların, episentrinin icra hakimiyyətlərinə düşdüyünü demişdimsə, 2021-ci ildə həmin o episentrə polis, prokurorluq və ədliyyə işçiləri daha çox o episentrə düşəcək. Yenə yəni, də təbii ki, cəzalandırılmaya. Cəzalandırılmaya, işdən çıxarılmaya. Polis? Polis, prokurorluq orqanları və Ədliyə. Ədliyənin istifalar, filanlar demirəm. Ədliyəni təmizləmək lazımdır. Penitensiyar xidməti ədliyəni təmizləmək lazımdır. Yəni ki, islahat olar. Əf olacaq mı?
O iradə bir şeydir. Olmayacaq yəqin ki, olmadı da. Bu gün olmadı. Gələrli deyirəm, heç olmasa mart ayında, bəlkə nə bilim, yəni normalda bir ildə bir 4-5 dəfə əfv olması lazım. Mənim həbsxana illərimdə 4 əfvi xatırlayıram. Deyəsən 2014-cü il idi. 4 əfv. Yox, hər il təxminən 2 əfv olurdu. İndi bu il olmadı. Özü də bu il tələbə il idi. Bu il çox böyük işlərimiz oldu. Elə bil sanki hansısa bir tam milli vəhdət yaratmamıza mənim. Səbuhi bəy yazırlar, biz bu quldur məmurlardan qurtulacaqlıq yoxsa yox. O da iradəvi bir işdir. İradəvi bir şeydir, elə bir şeydir ki. Bu il ağ inək ilidir sən də. Ağ öküz ilidir. Ağ inək, ağ inək yazıblar, Bəy, çox təşəkkür edirəm. Sağ olun. Çox maraqlı bir söhbət oldu. Hər halda 2021-2020-dən qat-qat yaxşı olacaq. Heç olmasa bu olsun ki, biraz rahat. Biz Qarabağda da müharibə olmayacaq, antiterror əməliyyatı onsuz da olmalıydı. Biz hətta Rus gəlməsəydi də, Qarabağı tamam azad eləsəydik isə kimsə meşədə gizlənən, o PKK kimi. Yəni, o problemlər müəyyən bir neçə ay olacaq. Müəyyən dövrü əhatə edə bilər. Yəni, o istisna olur. Ola bilər 20 nəfər qəbul hücum edər. Məsələn, bu amma müharibə deyil də, yəni o diversant qrupunun hücumudur. Yəni o sözdən söz düzəldənə birdən oldu, mütləq bir şey tapırlar. O dualist yanaşma dediyim kimi söhbətimin əvvəlində. Yəni bu istisna olmaqla yəni hər hansı müharibə yoxdur. İndi artıq bəzi siyasətçilər deyir, martda müharibə başlayır, heç bir müharibə filan olası deyil. Rusiya ora nüvə silahı gətirsə belə müharibə olası deyil. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, qonağımız tanınmış həmkarımız Səbuhi Rəhimli idi. Onunla həm ictimai-siyasi prosesləri müzakirə elədik, həm 2020-ci ilə baxdıq, həm 2021-ci ilin müəyyən çevrəsini gezdik. Amma hər halda xoş bir şey odur ki, 2021-ci il 2020-ci ildən qat-qat yaxşı olacaq. Mən də biraz ümidləndim. Saat 3-də canlı yayımız Əflatun Məmmədovlandır. Rabitə Nazirliyinin işçisi, informasiya, kommunikasiya, texnologiyaları üzrə çox önəmli mütəxəssislərdən biri. Onunla işğaldan azad olunan yerlərdə rabitə problemləri məsələsini müzakirə edəcəyik. Bugün yayınlarımız çoxdur. 5-də də canlı yayınımız var, 7-də də canlı yayınımız var. Bizi izləməyə, bəyənməyə davam edin ki, vaxtınız və vaxtımız hədər getməsin. Sağ olun. Şurikə çəkilə. Kim çəkilə? Şurikə. Halbuki 100 atıyor. O çox 100 atıyor. Yəni gətirirlər.